Möhtərəm cənab prezident, mən Göyçay rayon Çaxırlı kənd sakini Baxışov Babək Cavanşiroğlu. Bir neçə gün bundan öncə torpaqla əlaqədar sizlərə müraciət eləmişdim ki, mənə köməklik göstərəsiniz. Mən qoşum nizamla, qoşuluqda, yəni nizamla, Əzov Nizam Mövsümoğlu ilə idi mənim mübahisəm. Mən sizə müraciət etmişim. Kanal 24 YouTube kanalı yanı. Mən, onlar mənim Göyçay rayon icra hakimiyyəti cənab Mehdi Səlimzadənin şəkilin və rayon icra hakimiyyətinin binasının şəkilinin ekranın qabağına gətirir. Bir neçə böhtan xarakterli, yəni böhtanlar atırlar rayon rəhbərinin üstünə. Mənim hal-hazırda rayon rəhbərindən heç bir şikayətim yoxdur. Cənab Mehdi Səlimzadə bir neçə məsələlərlə əlaqədar, özümə aid işlərlə, ümumiyyətlə kənd ərazisində olan müraciətlərlə bağlı bir neçə dəfə müraciət eləmişəm. Göyçay icra hakimiyyəti cənab Mehdi Səlimzadə dərhal bu işlərə baxıb, abadlıq quruluşlar yoxlama göndərilib, həmin həllin, həmin dəqiqə, həmin saatda da həllin tapıb. Mənim hal-hazırda torpağımla əlaqədar olaraq, mənim iki gün ərzindədir, mənim torpağıma baxışlar keçirilib, həllin tapıb, yerimin yanı tutulub, bərə su problemi var idi, xəndə problemi var idi. Yəni, hamısı həllin tapıb, hal-hazırda da axtı bağlanılıb, tərtib olunub, verilib özümə. Göyçay rayon icra hakimiyyəti cənab Mehdi Səlimzadə tərəfindən komissiya təşkil olundu bu əraziyə. Komissiya gəlindi, araşdırıldı, baxıldı, həllini də yəni tapdı. Göyçay rayon Çaxırlı kəndində abadlıq, quruculuq işləri gedir, yəni hal-hazırda qaz xətləri bulvar çəkilir. Yolumuz 2 kilometrli, yəni asfaltı çəkilməmişdir. Hal-hazırda onlarda çınqıl daşlar tökülür. Bugünkü gündə də Göyçay rayon Çaxırlı kəndində bu ərazidə hal-hazırda qazilərimizlə əlaqədar İkinci Qarabağ müharibəsində şəhid olmuş qardaşlarımızın işlər gedir, yəni burada şəhidlərimizin bura şəkili vurulacaq. Su bulaqları tikili müraciət eləmişik cənab başçıya, yer göstərib təyin eləyib. Biz də burada abadlıq quruculuq işləri gedir. Biz Göyçay rayon icra hakimiyyəti cənab Mehdi Səlimzadədən razıyam. Hər an, hər dəqiqə diqqətin, fikrin bütün rayon kəndlərinə, xüsusən də Göyçay rayon Çaxırlı kəndinə diqqətdən yanaşır. Biz ondan razılıyıq. Qazilərimizi gəlib baş çəkib, şəhidlərimizi bir-bir ziyarət edib, qəbirlərin valideynləri ilə görüşüb və kənd şəhidlərinin hər kəsin qapısına daş çınqıl daşı da yəni töktürüblər yollarına, yolların bərpa edib. Mən Göyçay rayonu, yəni bir daha deyirəm, Göyçay rayonu icra hakimiyyəti cənab Mehdi Səlimzadədən razıyıq. Kənd sakinləri adından da deyirəm, öz adından da. Diqqətinizə görə çox sağ olun.